Siyasi analitik K. Ambaryan Ermənistanın daha sarsaq adında keçmiş qondarma qurumla bağlı əvvəlki davranışlar sərgiləyə bilməməsindən cileylənib. Mətbuat az xəbər verir ki, Erməni mediyası Ambaryanın baş nazir vəzifəsini icra edən Nikol Paşinyan haqqında iddialarını dərclədib. Analitik düşünür ki, kapitulyasiyadan sonra İravan başçının dediyi ilə oturub durur. İyunun 9-da iki xeyin görüşdü. Cəmiyyəti aldadandan 44 gün ərzində Qarabağı Azərbaycanə qaytaran Nikol və onun Qarabaq kolonu Arayka yayılan fotolardan belə bir fakt ortaya çıxdı ki, görüş zamanı Qarabağın bayrağı, keçmiş qondarma rejimi olan sarsaq bayrağı asılmayıb. Ambaryan qeyd edib ki, əslində burada təəccüblü bir şey də yoxdur. Çünki Azərbaycandan Paşinyana xəbərdarlıq olunub ki, o sarsaqdan yaxud da ümumilikdə Dağlıq Qarabağdan bəhs etməsin. Bu səbəbdən də Ermənistan rəhbəri təlimata uyğun davranmaq məcburiyyətində qalıb. Yeri gəlmişkən Azərbaycanın yeni inzibati ərazi bölgüsü nəticəsində Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlara yaradıldı. Ermənistanı yeni fəlakətlər gözləyir. Erməni analitik xalq üçün bədmin proqnozlar verib.